Qubada mağazada bıçaqlanma hadisəsi baş verib, satıcı bıçaqlanıb. Hadisənin təfərrüatları barədə bizə bölgə müxbirimiz Emin Vaqifoğlu danışacaq. Hadisə hazırda durduğumuz bu ərazidə baş verib, belə ki, mağazaya siqaret almağa girən Firidun İskəndarovla satıcı Vüqar Həsənov arasında mübahisə düşüb. Alıcı və satıcı arasında yaranan mübahisə isə sonda qanla bitib. Firidun İskəndarov Vüqarı bıçaqlayaraq ərazidən uzaqlaşıb. Rayon sakini Vüqar Həsənov bıçaqla kəsilmiş deşilmiş xəsarətlə Quba rayon mərkəzi xəstəxanasına çatdırılıb. Məlumatla əlaqədar rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri təxirə salınmaz istintaq əməliyyat tədbirləri nəticəsində zərər çəkənə xəsarət yetirərək hadisə yerindən qaçan rayonun Vladimirovka kənd sakini əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə 16 ilə yaxın müddətdə həbs olunan Firidun İskəndərov saxlanılıb. Dünən Vladimirovka kəndindən Qubaya gəlmişəm. Qubaya gəldiyim vaxtlara da cinayət etmişəm. Yəni, mağazinə girərək, mağazinə siqaret almaq istəmişəm. Mağazində satıcıyla sporum düşdü və satıcını vurdum. Satıcını vurdum, hadisə yerində təhkir edim. Hazırda faktla bağlı Quba rayon polis şöbəsində araşdırma aparılır.